Disaharidlər. Disaharidlər də 3 dənə idi. Salam, saxaroza, laktoza, bir də maltoza. Saxaroza, laktoza və maltoza. Salam, belə yadda saxlayırsınız. Saxarozadan danışaq birinci. Əvvəldən çünki başlıq kimi yazdırmışdım sizə. Yəni saxarozadan başlayaq. Saxarozanın formulu C12H22O11'dir. Saxaroza 2 mol monosaxariddən əmələ gəlib. Yəni hidroliz edir. Nəyə parçalanır? Alfa glukoza, beta fruktozaya. Yəni alfa glukoza və beta fruktozadan ibarətdir saxaroza. C12H22O11 su ilə duş müddəti hidroliz eləyəndə C6H12O6 alfa glukoza plus C6H12O6. Çünki formulları eynidir də. Beta fruktoza. Qəşəng olmadı. Beta nə oldu? Beta fruktoza. Alfa glukoza və beta fruktozadan ibarətdir. Bunu qəşəng öyrənin. Çünki testlərə düşür. Saxaroza hidroliz etdikdə hansı monosaxaridlər əmələ gətirir? Alfa glukoza, beta fruktoza. Yadınızda qalsın. Saxarozanın quruluşunu çəksək, təbii ki, alfa glukoza ilə beta fruktozanı birləşdirəsinik bir-birinə, olacaq saxarozanın quruluşu. Bunun quruluşu, inanmıram ki, yəni düşə imtihana. Amma yenə ehtiyatdan yazaq, çəkək. Deməli, alfa glukoza necə idi? Birinci alfa glukozanı çəkək. H, sonra HOH. Demişdik ki, 3-cü karbonda OH yuxarıda, H aşağıdaydı. Sonra yenə HOH və burada bir buynuz çıxardırdı CH-OH. Sonra ortada oksigenlə birləşirlər. Bu tərəfdə isə fruktoza axı necə idi? 5 bucaqlı şəklində idi, düzdürmü? Qapalı quruluşlu. H, CH2OH beta olduğu üçün. Burada CH2OH yuxarıda dururdu. Sonra burada da HOH, OH. Bu oldu saxarozanın quruluşu. Baxın, bu alfa glukoza tərəfidir. Bu da beta fruktoza tərəfidir. Biz ikisini yazmışdıq. Fruktozanı, glukozanı da alfa və betasını çəkmişdik. Yəni birinin alfasını, birinin betasını götürüb bir-birinə birləşdirirsiniz. Birindən H çıxır, birindən OH bir-birinə birləşir. Deməli, saxaroza bildiyimiz bu şəkər. Yəni pesox deyirik də biz rusca. Həmən o şəkərdir saxaroza. Nədən alınır? Şəkər çuğundurundan, şəkər qamışından. Şəkər qamışından alınır sənayedə.
Burada gedən proseslər necə olur? Əvvəlcə götürürlər, şəkər qamışını çuğundurunu xırdalayırlar, qaynadırlar. Sonra orada müəyyən qarışıqlar olur axı. Onun üzərinə kalsium hidroksidlə təsir edirlər. Buradan kalsium saxarat alınır. C12, H22, O11 vur, kalsiumu vur. Bunun adı kalsium saxarat. Kalsium saxaratdır. Kalsium saxaratın üzərinə yəni C12, H22, O11 vur, kalsium O vur, 2H2 üstə gələk. Karbon qazı keçirdəndə təbii ki, oradan kalsium karbonat çökəcək. Ərv şəklində. Bunun içərisindən qarışıq çıxır da belə olanda. Su əmələ gələcək və daha təmiz şəkildə nə? C12, H22, O11 yəni saxaroza çıxacaq buradan. Saxaroza çıxacaq. Saxarozadan deməli qənnadı sənayesində, yəni şirniyyat istehsalında filan, hətta süni bal almaq olur, sizə demişdim. Qaynadırlar, ərdirlər. İçinə limonuzu filan da tökəndə gəlir süni bal əmələ gəlir. Saxaroza, maltoza və laktozanın nə idi? İzomeridir. Yəni formul olaraq üçünün də formulu C12, H22, O11'dir. Lakin maltoza səməni şəkəridir. Səməni şəkəri. Bəs bu hidroliz eləyəndə nəyə çevrilir? Maltoza plus H2O H müsbət. Yəni tuş müddə hidroliz eləyəndə 2 ədəd glukoza, alfa glukozaya parçalanır. Baxın 2 mol alfa glukoza belə gəlir. 1 molundan 2 mol alfa glukoza əmələ gəlir. Ümumi formulu C12, H22, O11'dir. Bəs laktoza nədir? Süd şəkəridir. Bu hardan yadımızı saxlayaq? Belə yadda saxlamaq olar ki, laktozanı məsələn nədir? Uşaq mamaları deyək də, onların tərkibində adlarına daha doğrusu nədir? Diofolak deyirlər. Sonra bebelak. Sonra adları yadıma düşmür. Firsolak. O nə deməkdir? Yəni laktozası çıxarılmış. Laktoza şəkərdə axı uşaqlara, körpələrdə şəkər olmaz. Yəni laktozası çıxarılmış südlər belə gedir. Uşaq yeməkləri güya ki. Baxırsan dadı şirin, nətər dadı şirin oldu bə. Yəni yalanmışdan yazırlar üstünə. Siz də elə yadınızda saxlaya bilərsiniz ki, laktoza süd şəkəridir. Deməli bu da ibarətdir. Yəni hidrolizə uğrayan. Bunun da formulu C12, H22, O11'dir. Bu da su ilə hidroliz eləyəndə 2 dənə monosakaridə parçalanır. Alfa glukoza plus beta galaktoza. Beta galaktoza. Alfa glukoza ilə beta galaktozaya parçalanır. Galaktoza. Yadınızda qalsın. Bax bunları çox qəşəng öyrənin. Nəyə parçalanır? Deməli, saxaroza nəyə parçalandı? Alfa glukoza beta fruktozaya. Bəs maltoza nəyə parçalandı? Səməni şəkəri. 2 mol alfa glukozaya, 1 molu. Bəs laktoza süd şəkəri nəyə parçalandı? Alfa glukoza beta galaktozaya parçalanır. Və bunlar yəni siklik quruluşda olduğu üçün, yəni açıq zəncirli quruluş əmələ gətirmədiyi üçün nə argentium 2O, nə də kuprum OH2 ilə reaksiyaya girib turşuya çevrilmirlər. Turşuya çevrilmirlər. Yəni nə qırmızı rəngli çöküntü, nə də gümüş əmələ gəlmir.
Burada ama bir fark var. Bir şey var. Burada çevrilmirlər deyəndə biz çevrilmir yazaq. Niye? Çünkü turşuya çevrilmir. Niye çevrilmir? Burada sadece saharoza çevrilmir. Maltoza ve laktoza açıq quruluş əmələ gətirə bilir. Ona görə də argentium 2O ilə gümüş güzgü reaksiyasına kuprum OH2 ilə də qırmızı kuprum 2O qırmızı rəngli kuprum 2O verir və turşuya çevrilir. Malton və lakton turşusu olar yəqin ki. Yəni adını heç yerdə yazmırlar. Yəqin ki malton və lakton turşusu olar.